Bakı həbsxanasında saxlanılan Vigen Elçəkçiyanın vəziyyəti kəskin pisləşib. Vəkilin sözlərinə görə 45 günlük fasilədən sonra Vigen noyabrın 16-sında ailəsi ilə əlaqə saxlayıb. Qısa söhbət zamanı Vigen fiziki vəziyyətinin kəskin pisləşdiyini bildirib. O yeriyə bilmir və əlil arabasına ehtiyacı var, lakin ona verilmir. O mənə dedi, Linda, mən sürünürəm, belimdə disk problemim var, ağrıdan artıq yeriyə bilmirəm, ayaqlarımın üstündə sürünərək hərəkət edirəm. Məni həkimə aparırlar, o dərman yazır, ancaq buradakı gözətçilər onu mənə vermirlər. Həbsxana müdiri dərman vermək üçün mənimlə danışmağa razı deyil, heç kim mənə cavab vermir. Bütün bu müddət ərzində yeganə qidam çörək və çaydır. Yemək yeyə bilmirəm, səhhətim çox pisləşib, dərmana ehtiyacım var. Vəkil Luciana Minasyan həyəcan təbili çalıb ki, Elçəkçiyanın saxlama şəraiti beynəlxalq humanitar hüququ, məhbuslarla humanist rəftar hüququnu və BMT-nin məhbuslarla rəftara dair minimum standartlarını, Mandela qaydalarını pozur. Bununla əlaqədar Ersfield təcili tələb edir. 1. Dərhal müstəqil tibbi qiymətləndirmə. 2. İxtisaslaşmış beynəlxalq qurumların humanitar girişi. 3. Əlil arabası, lazımi qida və zəruri dərmanların təmin edilməsi. 4. BMT-nin xüsusi prosedurlarına, insan hüquqları təşkilatlarına və neytral müşahidəçilərə bildirişlər. Vigen Elçəkçiyanın həyat yoldaşı dünyanı əsirlərin yanında olmağa çağırır. Bəzi əsirlərin qohumlarının danışmaqdan qorxduğunu, lakin özünün ədalət naminə susmayacağını əmin edir. Mənim ərim günahsızdır və o muzlu kimi mühakimə olunmamalıdır. Ərimin Ermənistan vətəndaşlığı var, o azadlığa buraxılmalıdır, onun səhhəti heç də yaxşı deyil. Mən 5 ildir ki, televiziya vasitəsilə müraciət edirəm. Sizə də təşəkkür edirəm. Elçəkçiyanın səhhəti ilə yanaşı rəsmi Bakının ona qarşı irəli sürdüyü ittihamların hüquqi və mənəvi fonu, eləcə də siyasi əxlaqsız məqsədləri də az narahatlıq doğurmur. Azərbaycan təbliğat maşınını inadla Livan ermənisi Vigen Elçəkçiyanı muzlu kimi təqdim etməyə çalışır. Bununla da onu hərbi əsir statusundan məhrum etmək və uydurma terrorçuluq ittihamı ilə mühakimə etmək üçün saxta hüquqi əsaslar yaradır. 44 günlük müharibə zamanı məhz Azərbaycan tərəfindən 3000 xarici muzlunun cəlb edilməsinin təksib edilməyən faktlarını xatırlayanda, Bakının bu taktikası ağla sığmaz bir sinizmdir. Azərbaycan diaspora ermənisi olan könüllüyə muzlu damğası vurmağa çalışarkən Ermənistan Ədliyyə Nazirliyinin məlumatına görə ömürlük həbs cəzasına məhkum edilmiş 2 Suriyalı muzlu erməni həbsxanasında cəzasını çəkir. Söhbət Muhrab Məhəmməd Əl-Şxeridən və Yusuf Əl-Abed Əl-Hacıdan gedir. Erməni qüvvələri tərəfindən əsir götürülən bu 2 Suriyalı silahlı Suriyanın şimalında fəaliyyət göstərən türkiyonlu qrupları tərəfindən necə cəlb edildikləri, Türkiyə tarazisindən Azərbaycana necə aparıldıqları və ayda $2000 vədi ilə Arçaq ermənilərinə qarşı döyüşməyə göndərildikləri barədə ətraflı ifadələr veriblər. Suriyalı terrorçuların işi Vigen Elçəkçiyana qarşı irəli sürdüyü ittihamların nə qədər uydurma və reallıqdan uzaq olduğunu ən yaxşı sübut edən faktdır.